Hər vaxtınız xeyir olsun. Son bir ildə Azərbaycan idmanı və idmançıları hansı uğurlara imza atdı? 2017-ci il bu sahədə hansı hadisələrlə yadda qaldı? Milli Olimpiya Komitəsinin vitse prezidenti Çingiz Hüseynzadə ilə bu barədə söhbət edəcəyik. Çingiz müəllim, xoş gəlmisiniz, xoş Hoş gördük. geldik, hoş bulduk. 2017-ci ili idman üçün necə hesab edirsiniz, necə qiymətləndirirsiniz? Bu il sizin üçün hansı hadisələrlə yadda qalacaq? 2017-ci il Azərbaycan idmanı üçün çox uğurlu bir il oldu. Bilirsiniz ki, Olimpiya ilindən sonraki illər adətən bütün dünyada idman bir qədər zəifləyir, yəni çünki ən güclü idmançılar Olimpiya oyunlarından sonra istirahət edirlər, yarışlar bir o qədər çox olmur. Lakin buna baxmayaraq 2017-ci il Azərbaycan idmanı üçün çox uğurlu oldu. Biz ilin sonunda cənab prezident idmançılarla görüş zamanı da bu uğurları ayrıca qeyd etdi. Əlbəttə bu uğurlar bizim şahmatçılarımızın deməli 3-cü dəfə Avropa çempionu olması, bizim iki idmançımızın Hacı Əliyevun və Məmməd Rəsul Məcidovun 3-cü dəfə dünya çempionu olması bu deməli Azərbaycanın müstəqillik tarixində ilk dəfə olan bir hadisə idi. Bizim Qarabağ klubunun çox böyük uğurla Çempionlar Liqasında çıxışı, bizim voleybolçu qızlarımızın Avropa çempionatında qazandığı uğurlar, yəni yanınızda çox böyük gəgin mübarizə oldu. Çempionat Bakıda keçdi və bizim qızlarımız o çempionatda 4-cü yer tutdular, amma bütün başqa yerlərə də nail ola bilərdilər. Amma bu ilin ən böyük əlbəttə idman tədbiri İslam oyunlarının, 4-cü İslam Həmrəyliyi oyunlarının Bakıda keçirilməsi oldu. Və bu oyunlar Azərbaycanın gücünü, Azərbaycanın idmanının səviyyəsini bir daha bütün dünyaya göstərdi. Bilirsiniz, hər bir idman yarışının, belə kompleks yarışının iki cəhəti var. Bir, bu yarışı təşkili məsələləri. Və bir də idmançıların çıxışı. 4-cü İslam Həmrəyliyi oyunları bu hər iki məsələdə Azərbaycanın çox yüksək səviyyədə olduğunu nümayiş etdirdi. Çox güclü təşkilati işlər görüldü. Bilirsiniz ki, Təşkilat Komitəsinin sədri Mehriban xanım Əliyeva şəxsən bu məsələlərin üzərində çalışırdı və şəxsən rəhbərlik edirdi bütün təşkilati məsələlərə və buna görə də təşkilati məsələlər çox böyük səviyyədə, yüksək səviyyədə həll olundu. Eyni zamanda bizim idmançılarımız çox yüksək səviyyədə çıxış etdilər. Ümum komanda hesabında birinci oldular. İslam aləmində ən güclü idmançı olduqlarını bir daha təsdiq etdilər. Əlbəttə ki, bütün bu sadaladığım nəticələr Azərbaycanın idmançılarının 2017-ci ildə göstərdiyi yüksək nəticələrdir. 2017-ci ili məncə komanda idman növləri üçün xüsusilə uğurlu saymaq olar. Çünki hər zaman qeyd edirdik, fərdi yarışlarda, fərdi mübarizədə Azərbaycan idmançıları uğur qazanırlar. Amma 2017-ci ildə həm Qarabağ klubu, həm İslam oyunlarında futbol yığmamızın uğuru, elə siz qeyd etdiyiniz kimi voleybolçu qızlarımızın da uğuru bir daha göstərdi ki, biz komanda yarışlarında da uğur qazana bilirik. Bəli, tamamilə doğru buyurursunuz. Bizim deməli şahmatda biz komanda hesabında qalib gəldik Avropa çempionatında. Eyni zamanda İslam oyunlarında bizim təkcə futbolçularımız deyil, futbolçularımız da qalib gəldi. Voleybolçularımız qızlar çempion olduq, oğlanlar ikinci yerdə oldu. Handbolçu qızlarımız qalib gəldi. Basketbol komandamız 3-3 basketbolda həm qızlar, həm oğlanlar oyunların çempionu oldu və bu onu göstərir ki, Azərbaycanda təkcə ənənəvi şəkildə döyüş idman növləri deyil, komanda idman növləri də son illərdə inkişaf edir və bu sevindiricidir. Biz onu xüsusilə qeyd etmək lazımdır ki, komanda oyunlarının azarkeşləri daha çoxdur və ona azarkeşlik edən insanlar daha çoxdur. Xüsusilə futbola bilirsiniz ki, bütün dünyada futbol azarkeş baxımından bir nömrəli idmandır. Və Azərbaycanın Qarabağ komandasının bu səviyyədə bu 2017-ci ildəki çıxışları həqiqətən çox böyük uğur hesab etmək olar. Həm də idman mübarizəsindən əlavə bir də Azərbaycanın Qarabağ həqiqətlərini də Avropaya daşıdı. Əlbəttə, hər zaman əgər siz bu oyunları Avropa kanallarında seyredirsinizsə,
Onlar hər zaman qeyd edirdilər ki, bu Qarabağ Azərbaycanın bir hissəsidir və bu Ağdam, işğal altında olan Ağdam şəhərinin klubudur. Yəni bu dəfələrlə qeyd olunurdu və bu əlbəttə ki, bu cəhətdən əhəmiyyəti mən deyərdim ki, çox vacib idi. 2017-ci ildə Azərbaycan idman yarışlarına ev sahibliyi etdi. Siz elə qeyd etdiniz, İslam həmrəli oyunları, bundan başqa Formula 1 Qran Prisinin növbəti mərhələsini keçirdi. Azərbaycan bir ev sahibi kimi təşkilatçılıq bacarığını necə nümayiş etdirdi? Bu işin öhdəsindən necə gəldi? Mən bayaq qeyd etdiyim kimi, ilk dəfə Azərbaycanda belə iri kompleks yarışları 2015-ci ildə bilirsiniz ki, Avropa oyunları keçirildi və bu oyunları keçirildikdən sonra bütün dünya Azərbaycanı tanıdı, Azərbaycanın təşkilatçılığını tanıdı. Bilirsiniz ki, Avropa oyunlarında da təşkilat komitəsinin sədri Mehriban xanım idi. Yəni, o çox böyük əziyyət çəkmişdi, çox böyük zəhmət çəkmişdi bu oyunların bu səviyyədə təşkilində. Mən hətta deyərdim ki, Avropa oyunlarından sonra olan Rio Olimpiya oyunlarında, Avropa oyunlarında iştirak edən bütün ölkələr bizə gəlib deyirdilər ki, Rio'da, yəni təşkilatı baxımından əlbəttə ki, Bakıdakı təşkilatçılıq Rio'dakı təşkilatçılıqdan daha üstündür. Və Avropa oyunlarında qazanılan bu, mən deyərdim, təcrübə bütün başqa təşkilatı məsələlərdə də özünü göstərdi. Çox yüksək səviyyədə Formula 1 yarışları 2 il keçirildi. Yəni bu çox mühüm bir yarışdır. Yəni dünya miqyasında ən çox baxılan yarışlardan biridir. Çox yüksək səviyyədə İslam oyunları təşkil olundu, keçirildi. Çox yüksək səviyyədə digər idman yarışları keçirilir. Yəni müxtəlif idman növləri üzrə Avropa çempionatları, dünya çempionatları bilirsiniz ki, Azərbaycanda keçirilir. Yəni bunların çox böyük əhəmiyyəti var. Elə yəqin ki, Azərbaycanın idman sahəsində idarə etmə, təşkilatçılıq qabiliyyətinə verilən qiymətin bir göstəricisi saymaq olar bizim həmyerlimiz Fərid Qayıbovun Avropa Gimnastika İttifaqına prezident seçilməsini. Artıq bir azərbaycanlının Avropa idman qurumuna rəhbərlik etməsi Azərbaycan idmanı üçün, Azərbaycan üçün nə deməkdir bu? Bu bilirsiniz, bu Azərbaycanı artıq tanınması, Azərbaycana olan inamı, Azərbaycana olan hörməti nümayiş etdirən bir hadisədir. Əlbəttə ki, gimnastika aləmində Azərbaycan ən qabaqda gedən yerlərdədir. Çünki Azərbaycanda gimnastika yarışlarını keçirmək üçün gözəl infrastruktur var. Azərbaycandakı gimnastika arenası dünyada ən mötəbər arenalardan biridir. Azərbaycanda dəfələrlə Avropa və dünya çempionatları keçirilib. Hətta elə hadisələr olub ki, hansı bir ölkə Avropa çempionatını keçirdə bilməyib, Azərbaycan, yəni Beynəlxalq Federasiyasının, Avropa Federasiyasının yardım köməyinə gəlib, yəni bu yarışı öz üzərinə götürüb. Və bu təşkilatı baxımından Azərbaycanın artıq gimnastika aləmində ən qabaqcıl mövqədə olduğunu sübut edir. Əlbəttə ki, Fərid Qayıbovun Gimnastika Federasiyasının prezidenti seçilməsi bu Azərbaycanın Gimnastika Federasiyasına olan münasibətin təzahürüdür. Bilirsiniz ki, Azərbaycan Gimnastika Federasiyasında prezidenti Mehriban xanım Əliyevadır və onun yaratdığı bu şərait təkcə Azərbaycan idmançıları üçün deyil, Avropa idmançıları üçün, dünya idmançıları üçün yaratdığı şərait, yəni onlar hər müşə Bakıya gəlib təlim-məşq toplanışlarında iştirak edirlər. Bakıda ən mötəbər yarışlar keçirilir. Gimnastikanın müxtəlif növləri üzrə. Bilirsiniz ki, Gimnastika Federasiyasının 8 növ daxildir. Yəni, idman növü var. Bunun da bədii gimnastikası var, idman gimnastikası var, akrobatikası var, batut var və s. və s. Və bütün bu 8 idman növünün birləşdirən bu federasiyanın başında Azərbaycanlı bir gəncin, mən deyərdim, Fərid çox gəncdir, dayanması bu Azərbaycana olan hörmət və ehtiramdır. 2017-ci ildə həm də Milli Olimpiya Komitəsinin fəaliyyətdə başlamasının 25 illiyini qeyd etdik. Dönüb arxaya baxdıqda bu 25 ildə komitənin fəaliyyətində əsas uğurlar kimi nələri qeyd edə bilərsiniz? Komitənin fəaliyyətində uğurlar çox olub. Əlbəttə bu 25 ili eyni dərəcəli uğurlara bölmək olmaz. Əlbəttə 1992-ci ildə
təməli qoyulan, əsası qoyulan Milli Olimpiya Komitəsi ilk illər əlbəttə ki, demək olar ki, heç bir fəaliyyətlə məşğul olmurdu. Fəaliyyət var idi, amma bu fəaliyyət yəni gözə görünməyən və belə deyim də beynəlxalq aləmdə eşidilməyən bir fəaliyyət idi, görünməyən bir fəaliyyət idi. Əlbəttə ki, 1997-ci ildən sonra Cənab İlham Əliyevin Milli Olimpiya Komitəsi prezidenti seçiləndən sonra hər şey dəyişdi. Hər şey dəyişdi. Yəni müəyyən strateji planlar, proqramlar həyata keçirilməyə başladı və Azərbaycan o zaman qarşısına bir məqsəd qoydu. Azərbaycanda Olimpiya hərəkatını inkişaf etdirmək üçün Cənab İlham Əliyev tərəfindən bir proqram qoyuldu. Və bura nə daxil idi? Bura o zaman Azərbaycanı tərk etmiş, getmiş bütün idmançıların və idman mütəxəssislərinin yenidən Azərbaycana cəlb edilməsi, idmançıların və idman mütəxəssislərinin məişət vəziyyətinin yaxşılaşdırılması və idmanın maddi, mənəvi bazasının möhkəmləndirilməsi, qurulması və bu belə bir planlar qarşıya qoyulandan sonra siz görürsünüz ki, artıq 2000-ci ildən başlayaraq Azərbaycanda olimpiya mərkəzləri, olimpiya kompleksləri inşa edilməyə başladı və artıq bu komplekslərin sayı 40-dan artıqdır. Azərbaycanda idmanın kütləviliyi artdı. Məhz olimpiya komitəsinin çox fəal dəstəyi ilə bu kütləviliyi artırmaq mümkün oldu. Azərbaycanı tanıdılar beynəlxalq aləmdə. Əlbəttə ki, beynəlxalq əlaqələrin gücləndirilməsi, yeni əlaqələrin yaradılması o zaman qarşıya məqsəd kimi qoyulmuşdu və bu məqsəd yerinə yetirildi. Bugün bir çox federasiyaların tərkibində, istər Avropa, istər beynəlxalq federasiyaların tərkibində Azərbaycanlı nümayəndələrin olması, beynəlxalq olimpiya qurumlarının tərkibində Azərbaycan nümayəndələrin olması və Fərid Qayıbov ki, bizim gənclərin Avropa Federasiyasına rəhbərlik etməsi məhz həmin fəaliyyətin nəticəsi kimi qiymətləndirmək olar. Yəni, bu 25 ildə həqiqətən böyük işlər görülüb. Əgər, deməli, biz sıfırdan başlamışıqsa, belə deyək, artıq biz deməli, dünyanın ən qabaqcıl olimpiya hərəkatı baxımından ən qabaqcıl dövlətlərin birinə keçib çevrilmişik. 2018-ci ildən Azərbaycanın idman ictimaiyyəti, eləcə də Milli Olimpiya Komitəsi nələr gözləyir? Mühüm yarışlar hansılar olacaq növbəti ildə? Növbəti il əlbəttə ki, artıq mən deyərdim 2020-ci il Tokyo Olimpiya oyunlarına hazırlıq dövrü başlayır. 2018-ci ildən artıq Olimpiya oyunlarında iştirak etmək, hüququ qazanmaq üçün mübarizələr başlayır. 2018-ci ildə Bakıda 3 böyük məktəblər yarış olacaq. Bu, cüdo üzrə dünya çempionatı, bu, gimnastika üzrə dünya çempionatı və velosiped BMX üzrə dünya çempionatı olacaq. Bu çempionatlar çox mühüm yarışlardır. Çünki həm bu idman növləri çox populyar idman növləridir, həm də bu çempionatlar artıq yeni olimpiya dövrünün başlanğıcını bir növdə qeyd edən çempionatlar olacaqlar. Eyni zamanda bilirsiniz ki, 2019-cu ildə ikinci Avropa oyunları keçiriləcək Minsk, Belarusiyanın Minsk şəhərində və bu yarışlara ciddi hazırlıq işləri məhz 2018-ci ildə keçirilməlidir. Eyni zamanda onu da qeyd etməliyəm ki, 2019-cu ildə Bakıda Avropa yeniyetmələrinin Olimpiya festivalı keçiriləcək. Bu da böyük, möhtəbər, kompleks bir tədbirdir. Və bu tədbirin hazırlanmasını məsələləri də 2018-ci ildə demək olar ki, hamısı həll edilməlidir, həll olunmalıdır. Təşkilat komitəsi yaranmalıdır və müvafiq işlər həyata keçirilməlidir. Yəni, demək istəyirəm ki, 2018-ci il başqa illərdən, yəni, heç də zəif olmayacaq idman tədbirləri baxımından. Bəlkə də daha üstün olacaq. Təşəkkür edirəm. Sizə təşkilatçılıq fəaliyyətinizdə, idmançılarımıza isə mübarizələrdə uğurlar arzu edirəm. Çox sağ olun. Xatırladım ki, qonağımız Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə idi. Onunla 2017-ci ilin idman yekunlarına nəzər saldıq. Hələlik.